Yazıtı zümrüt yağmurun kızı sənan yağmura qarşı cinsi zorakılıq təcavüz edilibdir. Ta bir il əvvəl baş vermiş hadisə ilə bağlı ailə polisə müraciət edibdir. Amma polis istintak aparmaq əvəzinə, məsələni ciddi araşdırmaq yerinə 16 yaşı qızı polisə çağırıb və orada ələ salıblar bu məsələ ilə bağlı. Ətraflı Zümrüt Yağmur'un özü danışacaq. Zümrüt xanım, salamlayıram sizi və mümkünsə özünüz məlumat verin və polisdə istintakda vəziyyət nə yerdədir? Buyurun. Tural bəy, xoş gördük. Birinci bildirim ki, iş polisdə yox, anlaşılmazlıq olmasın deyə. Polisdə yox, prokuratur orqanlarında olub. Bizim bu məsələdə yəni ilk təmasımız polis, Sabah rayon polis idarəsində olub. Orada hər hansı bir qeyri-etik və hörmətsiz bir münasibət görməmişik. Yəni, hər şey olduğu kimi demək lazımdır. Heç kimə böhtan filan atmaq niyyətində deyiləm. Bundan sonra biz ilk ifadəni orada verdik. Ondan sonra iş ağır cinayət və bu işlərə artıq prokuratura baxdığına görə iş göndərildi Sabah rayon prokurorluğuna və orada ilkin ifadə alındı və elə oradaca həmin gecə sənaya qarşı həddən artıq çobud rəftar başladı. Yəni, bəkdən hər dəfə eyni sözü təkrar eləməklə, o zorakılıqla bağlı sözü təkrar eləmək, sənayi orada həddən artıq, yəni nəysə biz orada çox böyük bir sarsıntı keçirdik, mübahisə oldu. Yəni bizim prokuratura ilə iş qarşılaşmamızda mən başa düşdüm ki, bunlar sanki məsələni bizim üçün bir psixoloji savaş halına gətirirlər. Yəni onlar bizi tanıdılar dərhal, Zümrüt Yağmur, sənayi tanıdılar, polis bölməsində də tanıdılar dərhal rəisin qəbuluna gedən kimi. Yəni prokuraturada tanıdılar və bu bizə qarşı sanki çıqat bir düşmənçilik formalaşmağa başladı. İnşallah ki, onlar başqa vətəndaşlarla da bu qədər çobud, qeyri-insani davranmırlar. Və ondan sonra bizim işimiz Yasamal rayon prokuraturasına göndərildi. Müstəntiq Tamerlan Sadıqovun üstünə göndərildi və bundan sonra dəhşətin iki qatı başlandı. Çünki biz cinayəti törədən adam qaldı bir tərəfdə. Biz demək olar ki, hər gün istintaqa çağırılırıq, mənim qızım ifadələr verir, bir söz 10 dəfə güya öz aləmində ziddiyyət tapacaqmış kimi. Amma o ifadələr, dəfələrlə verilən ifadələrdə bir dəfə də olsun bir ziddiyyət tapıla bilmədi. Çünki cinayəti kim törədibdi Zümrüt xanım və nə vaxt törədib? Bizim izləyicilər üçün biraz ətraflı məlumat. Cinayət 25 avqustda xalasının evində olanda xalası oğlu tərəfindən Ağazadə Əsgər Yusif oğlu tərəfindən törədilib və bu narkotik qatılıb. Hansı ki, oğlanın qanından sonradan narkotik tapılıb. Demək, bunun narkotika çatımlığı var. Və həmin gecə evə narkotiki idrak adında adamın gətirdik. Hansı ki, deyib ki, mənim bibim oğlu gələcək idrak. Sonradan mən onu bilmirdim, tanımıram. Mənim uşaqlarım da onu tanımırdı. Sonradan mən araşdıranda bəlli oldu ki, bu adam özü 10 saylı həbsxanada məhz narkotikdən tutulub. Bu adam həbsdə olub. Yəni, məntiq ardıcıllığı görürsünüz. İdrak da həbsdə olub, bunun qanından da narkotik tapılıb və mənim uşağım həmin gecə narkotik qəbul edib ki, uşaq heç nə xatırlamır cəmi 3 epizoddan başqa. Mən detalları artıq danışmaq mənim üçün çox ağırdır, hər dəfə də danışıram. Yəni qızın sana yağmurun içkisinə narkotik və yaxud da fərqli maddə qatılıb və huşsuz və hərəkətsiz hala gətirib çıxarıb. Bəli, sənay gedib 3 dəfə çıxıb, sənaya spirtsiz demək şey alıb. Piv alıb, sənə üstünə baxıb özdə, mən çünki ondan soruşdum ki, sən baxdın dəqiq, dedi ki, hə, piv idi, üstündə 0% idi. Amma o, hansı ki, idrak adında dayısı, bibisi oğlu gəlib gedib, sənə çıxıb ki, mən sənin bibin oğlunu tanımıram, çıxıram ikinci mərtəbəyə, yatıram. 3-4 dəqiqədən sonra uşağı çağırıb ki, bibim oğlu gəldi, getdi, girmədi içəri. Gəl, düş istəyirsən. Sənay gəlib, sənaya özü üçün olan spirtli pivədən, stolun üstündə olana deyib ki, istəyirsən qəbul etmək bundan, bax, deyib ki, bunun dadı gör necədir, mən heç belə bir şey içməmişəm, nədirsə deyib, mən tam artıq hatırlamıram, yalan danışmayın, çünki ifadələrdə zaten hamısı var. Sənay deyir ki, mən ondan cəmi belə, yəni mən ondan deyir, bir-iki vurdum aldım, yəni təsəvvüzə gətirin, içməyən, narkotik qəbul etməyən adama bir udum, həm də spirtli içkiyə qatılmış narkotika necə təsir eləyər? Çünki uşaq
11-ci sinif şagirdidir. Yəni bu adam içib, çəkən yaxud nə bilim narkotik qəbul edən bir adam deyil ki, buna da bədəni alışqan olsun. Və ondan sonra huşunu itirib, ya anlaqsız olub və... Yox, heç sənay tamamən heç nə yoxdur. Hətta bir biz psixologa da o müraciət elədi ki, bəlkə nələrsə yenə də əlavə xatırlasın. Cəmi 3 epizod xatırlayır, hansı ki ondan birində onu itəliyib, hansı ki uşağın ekspertizan rəyində də var, uşağın qoluna cızıq düşmüşdü. 2 epizodu mən danışmaq istəmirəm burada. Oğlanın neçə yaşı var? Nə görə bu sualı verirəm? Oğlanın 29 yaşı var, murdarın. Üzr istəyirəm, mən soyuqqanlılığımı saxlaya bilmədim. O, Belə bir maddə nəyə görə bu sualı verirəm? Belə bir narkotik maddə hansı ki, bütün narkotik maddələr adamı huşsuz və hərəkətsiz hala gətirmir. Amma bu xüsusi bir narkotik maddə olmalıdır ki, huşsuz və hərəkətsiz hala gətirilsin. Yəni bu maddəni nəyə görə soruşuram və bunu qeyd edirəm mən? Siz həm də ifadələrinizi bildirmişdiniz ki, istintaq orqanları nədən maraqlı deyil ki, cinayətkarı tutsunlar. Deməli, özlər ola bilər ki, özləri də iştirakçı olub və qisas almaq üçün Zümrüd Yağmurdan və ailəsindən qisas almaq üçün bunu edə bilərlər. Və həmin o tapılmayan, çox tərəfindən bilinməyən, şəxsən hansı narkotik maddə növüdür, onu mən bilmirəm və çoxlar da bəlkə bilmir. Belə bir narkotik maddəni hər kəs tapa bilmir. Sıravı bir insan yəqin ki, tapa bilməz. Və onu polis orqanları ilə əlaqəli ola bilərmi ki, belə narkotik maddə tapılır və həmən oğlana verilir, həmən təcavüzçüyə verilir və nəticədə qisas alınır. Bu fikirlərə münasibətiniz maraqlılar. Açığı, Tural bəy, siz indi deyirsiniz, açığı sizə deyim, mən açığı narkotik maddələr və içkilər haqqında məlumata malik deyiləm. Siz indi deyirsiniz, mən açığı biraz doğrudan, indi mənim beynimə sual gəlib ki, doğrudan narkotiklə, yəni insan bu qədər sönə bilirmi? Mən bunu mütəxəssislər, mənim üçün də maraqlı oldu, açığı ilk dəfə deyil, bu sual ağlıma gəlməmişdi ki, çünki yenə də deyirəm, mənim üçün, yəni mən bilmirəm də qəbul edən içən olmadığıma görə mən bunu bilmirəm və mənim üçün də açığı bu bir yenilik oldu. Doğrudan da əgər belə bir maddə necə ola bilir belə asanlıqla bunun əlinə düşür və yəqin ki bu maddələr çox bahalıdır, düzdür, onun imkanı pulu pis deyil yəni, amma yenə də yəqin ki bunlar çox bahalı bir şeylərdir. Bahalı və hər kəs tərəfindən tapılmayan və istintaq orqanları da araşdırmırsa birgə bir, siz çünki ifadələrinizdə görmüşdüm, yəni qisas niyə maraqlıdırlar, bizdən qisas mənə da alırlar, çox, bax, indi siz bunu deyirsiniz, narkotiklə bağlı mən o qədər məlumata malik olmadığıma görə, mən bunu sabahları açıq, bu belə tip keysləri olan vəkillərdən, hüquqşünaslardan soruşacağım və doğrudan da bu mənim üçün çox maraqlı fakt oldu ki, bu mənim üçün, amma mən həmin hadisənin, o oğlanın hakimiyyət orqanları tərəfindən bir şəkildə tutulduğunu, bunun bir aktın özünün qisas olub olmadığını bilmirəm. Şübhələrim var. Birincisi nəyə görə? Birincisi mən övladlarımı, nə Sənayi, nə Selcanı heç vaxt, heç kimin evində qalmasına icazə vermirəm. Heç taksiyə də minməsinə icazə vermirəm. Avtobusa da açıq istədim. Niyə? Məhz elə, bax, bu sırf buna görə, bu qisasçılıq hissinə görə. Bunu da ətrafında hamı bilir. Həmin gün sadəcə olaraq o heç kim deyilən qisminə mənim bacım daxil deyil də, yəni mən heç yerdə qoymuram. Baxmayaraq ki, burada da iki dəfə idi qoyurdum. Yəni, amma o heç kimə bacı daxil olmur, qardaş daxil olmur. Bəzən o yazırlar, niyə qoyub? Amma hamımız qardaşımızın evində də qoyuruq, özümüz də qalmışıq. Xalam, mən daim oğlu bizdən qalıb, yəni başıda tələb olanda gəlib, gecə də qalıb bizdə. Yəni, bu adamın ağlını almayan bir şeydir. Çünki bu yad yer deyil. Amma ilk dəfə idi də orada qalırdı. Və bu aktın mən siyasi qisas olub-olmadığını bilmirəm. Amma mənim üçün də o suallar mənim beynimə gəlir ki, məsələn, hakimiyyət düşünə bilər ki, mən bu qisas alım, amma harada? Niyə? Çünki heç yerə qoymuram. Bu uşaq heç yerə getmir. Heç bir məclisə getmir, yığıncağa getmir. Yəni, bu universitetə hazırlaşırdı, kurslara gedirdi, SET və ELS kursuna gedirdi. Bunun gedib gəldiyi yerlər burar idi. Və digər bir tərəfdən, bu, məsələn, mənim özümün beynində də var bir şey, nəyə deyim?
Sənayın ondan təqribən 20 gün əvvəl Instagram səhifəsi qırılmışdı və onun linki porno saytlara yerləşdirilmişdi. Biz bunu ictimailəşdirmişdik də və bununla bağlı Daxili İşlər Nazirliyinə ərizə də vermişdik və vəkilimiz Zibeydə xanımla gedib vermişdik ərizə də və orada biz ataqlarla bağlı, e-mailə gələn göndərişlərlə bağlı hamısını vermişdik və bizə məktub gəldi ki, mən bunu yaymışdım da, Sənayin adının o bəxtiyardan saxta yazışmalarda hallandırılanda ki, o profil bizə aid deyil, saxtadır. Çünki o zaman ikisi də qırılmışdı. Həm Facebook, həm Instagram. Biz o zaman, bizə də cavab gəldi ki, bəli, biz bu təsdiq edirik ki, belə bir şey olub, amma VPN dəyişdiyinə görə biz bunu tapa bilmirik. Yəni, ənənəvi bir cavab. Həmin bu oğlan proqramisti, bu cinayətdə cinayətkar, bu proqramist və həmin gündən biraz sonra o Sənayi yazdı ki, Sənayi sən gələrsən, mən sənin hesablarını möhkəmləndirərəm ki, sən qırmasınlar. Sənayi də yazdı ki, o yazmışdı yaxşı, amma getməmişdi. Və həmin günü də elə Sənayi onun proqramlarını yükləyib, dəyişib falan, bütün bunlar saat 2-yə qədər Sənayinin telefonunu, hesablarını möhkəmlədiblər falan filan. Yəni, mənim ağlıma da bu gəlib ki, bunlar görürlər ki, Sənay heç yerə getmir və güman eləyiblər ki, Sənay doğrudan deyilə məhz bura gedəcək, bu evə gedəcək. Çünki proqramistdir bu adam, ixtisası budur. Mən, məsələn, bilirsiniz, bunu ehtimal eləyirəm. Bu filmlərdə biz bəzən baxırıq, heç olmayan yerdən, keçən dəfə bir filmə baxıram, adam, qadın, hava limanında çamadanlı dağıdır, oğlan kömək eləyir və eləcə sızır təşkilatın için. Yəni, bu bir dizidir də, amma həyatda da belə şeylər olur, mən bilmirəm. Amma tam əminliyimlə deyə bilərəm ki, istintaqın gedişi sonradan artıq çevrildi bir siyasi qisasa və bunun sifarişçisi kimdir? Ya Əhəd Abiyev idi, hansı ki, daşıqa sən rayonunun icra hakimidir, mənim əmimdir və bizim ondan siyasi dünya görüşümüzdə ziddiyyətli olduğuna görə onun həmişə məndən bir düşmənçiliyi olub. Mənim yoxdur, çünki mənim Əhəd adında düşmənim yoxdur, mənim hədəfim Əhəd deyil, Əhəd mənim üçün xırda bir adamdır. Amma onun mənə qarşı nifrətini həmişə istəyirəmişəm, davamlı. Və düşünürsünüz ki, o ola bilər və yaxud da başqa kəslər, şəxslər, qurumlar və yaxud da ki, bir siyasi, bir idarəçilik istintaq orqanlarına təsir eləyibdir və cinayətkar 29 yaşlı həmən o cinayətkar bir daha xatırladıram ki Sənə Yağmurun isə 16 yaşı var idi. Hadisə. Bəli, 11-ci sinif şagirdi deyildi mənim qızım onda. Və həmən şəxs istintaq orqanlarından kənardadır, çağırılmır və yaxud da çağırılıb dindirilsə də cinayət məsuliyyətinə cəlb olunmur, cəzalandırılmır. Bəli, bəli. Təsəvvürünüzə gətirin. Və bəli. Arxayındır sanki. Niyə belədir? Bilirsiniz, məsələn, baxın, ortada adam dammır ki, mənim Sənayi 25-i bu evdə olub. Sənayi də deyir ki, mən 25-i evdə olmuşam. Ekspertizanın rəsmi rəyi var ki, bu uşaq bu zədəni ayın 25-ində alıb. Təsəvvürünüzə gətirsiniz. Sənayi zərər çəkən kimi qəbul olunur. 149.2.3-lə anlaqsız hala salınıb, cinsəl zorakılığa məruz qalmayla maddə açılır, amma ortada təqsirkar yoxdur. Ortada şübhəli adam yoxdur və bu adam istintaq boyu şahid kimi dindirilib. Nəyin şahidi? Yəni ki, başqa adam yoxdur axı. Burada mən varam, sən varsan və ekspertizan rəyi var. Təsəvvürünüzə gətirin. Adam şahid qismində dindirilib, təqsirkar qismində dindirilməyib və təsəvvürünüzə gətirin. İstintaq boyu biz dəfələrlə dindirilmişik, amma bu adam gəlib rahatca bir-iki dəfə ifadəsini verib və ekspertizanın rəylərində soruşur ki, məsələn, ekspertizanın rəylərində deyir, siz Sənayin at paltarından filan şey tapılıb, bu haqda nə deyə bilərsiniz? Xeyr, onlar mənə məxsus ola bilməz, vəssalam. Amma ekspertiza deyir ki, ona məxsusdur. Bəli, ekspertiza təsdiq edir ki, üçüncü qan qrupu olan şəxsə əsgər Ağazadiyə məxsus ola bilər. Çünki bilirsiniz də, orada deyilmir, olur buna aiddir. Bütün ekspertiza dəyində istisna olunmur, bilərdir. Yəni, bunu yəqin ki, hüquq termin kimi belə istifadə olunur. Bunun qanı üçüncüdür, orada da yazılır ki, üçüncü qan qrupu əsgər Ağazadiyə məxsusdur.
Yahut təsəvvürünüzə gətirin. Deyir ki, siz bizə telefonlarınızın mesajlarını bizə təqdim eləyə bilərsinizmi? Telefonun mesajlarını, cavaba baxın. Xeyr, mən təqdim eləyə bilmərəm, çünki mən telefonumu həmin vaxt əsəbləşib sındırmışam. Başa düşmürəm, mesaj telefonda olmur, mesaj nömrədə olur. O nömrəni istənilən yerə sal, heç salma belə. Sən hüquq mühafizə orqanısan. Sən işlənilən vaksinə sorğunu göndər, bütün mesajları qoy ortalığa. Necə olur? Müxalifətçinin sən yataq otağına qədər girə bilirsən, telefondan nömrəni, mesajını götürə bilmirsən ki, sən kimlə mesajlaşıbsan, nə maddəsi gətirib. Çünki bilirsiniz niyə? Niyə? Çünki orada bu adam kimlənsə mesajlaşıb, o maddə gəlib. Sonra Uber taksi gəlib saat 4-də. Mən sual eləyirəm, saat 4-də bir boğlu. Niyə gəlir qapıdan qayıdır? Yəni, bütün dəlillər ortadadır, həmən təqsirləndirilən şəxsi cinayət məsuliyyətinə cəlb etmək üçün. Amma istintaq orqanları bunu etmir, bu qərarı çıxartmır. Bəli, bir il müddətində bu baş verdi, iki dəfə işə xitam verildi, biz geri qaytardıq, yenə də eyni şeylər. Və mən nəhayət başa düşdüm ki, yəni mən məcbur qaldıq ki, işi ictimailəşdirək. Və iş ictimailəşəndən sonra ortada bu qədər faktlar ola-ola, yəni insanlar bir anlığı özlərinə məntiqli bir sual versinlər. De, mən elə oradan davam edirəm. Bir boğlu gəlir, evə girmir, saat 4-dür və çıxır gedir. Niyə? Və Uber taksi gəlib. Uber taksinin kimliyi, nəliyi araşdırılmayıb. Taksist cəlb olunmayıb. Niyə? Elə maraqlı deyirlər yəqin ki, istintaq orqanları. Maraqlı olsaydılar, adicə, məsəl üçün, çörək oğrusunu çağırırlar polisə və yaxud istintaq orqanlarına və bir üzr istəyirəm, vurmaqla, ya üzərinə qışqırmaqla, ya qapazla bütün hər şeyə etiraf elətdirirlər. Belə bir 16 yaşlı qıza qarşı cinsi zorakılıq təcavüz edilir və istintaq orqanları biganə yanaşır. Hansı ki, onu çağırıb, yəni sadəcə dəlillər göstərməklə sübut edə bilərlər. Qapaz və yaxud da belə... Məsələn, bilirsiniz, Tural bəy, məsələn, mən hüquqi dövlət istəyirəm və heç kimin döyülməsini istəmirəm. Ekspert ona görə də mən, tutaq ki, ənənəvi yola başvurub gedib adamı kim öldürməmişəm də, mən adamı hüquq mühafizə orqanlarına şikayət etmişəm. Və siz təsəvvürünüzə gətirin, bu adam bir il boyunca yenə də deyirəm, ortada zərər çəkən var. 149.2.3 ilə maddə açılıb. Faktla bağlı. Amma ortada şübhəli şəxs və cinayətkar yoxdur. Və bir il müddətində bu adamı tutmayıblar. Kim qoruyur bu adamı? Niyə qoruyur bu adamı? Və üstəlik də bütün cinayət istintaq boyu bunlara sual verilir. Təsəvvürünüzə gətirin, sual verilir. Sizcə bu qız niyə belə bir şey deyir? Cavaba baxın. Onlar siyasi sığınacağa getmək istəyirlər. Ona görə belə bir şeyə mənə böhtan atırlar. Siz təsəvvürünüzə gətirin, məni tanıyan tanıyır. Mən siyasi sığınacağa getmək istəsəm, mənim kifayət qədər bunun üçün dəlillərim var. Elə Google-da bir dənə Zümrüd Yağmur yazılanda, Səna Yağmur yazılanda bəsdir. Mənim qızım dəfələrlə polis zorakılığına baxmayaraq ki, aktivist olduğuna görə məruz qalıb, küçədə döyülüb. Elə təkcə onun bir dənə o küçədə döyülməyinlə görərəm ki, mənim uşağımın can güvənliyi yoxdur, videosu bütün internetdədir. Ya, bu çıxardır, deyirsiniz. Bəli. Bu şayələri kim çıxardır? Şayə deyil bu. Bunu oğlan, mənə qarşı oğlanın ailəsi, atası, anası, özü istifadə edir ki, bunlar bizə buna görə bu şər atıblar ki, istifadə eləsinlər. Məntiqsizliyə baxın. Bildiyim qədərlə qızınız hal-hazırda Sana Yağmur, hal-hazırda Baltik ölkələrinin birində təhsil alır. Yəni, bəli, o... bəli, bəli, bəli. Mən qızım ikisi də tələbə kimi xaricdədirlər. Və mənim də. Siyasi sığınacağa birincisi getməyə hazırlaşmıram. İki il bundan öncə də mənim ailə məsələm ortalığa çıxanda onda da mənə deyirdilər ki, bunlar sığınacaq alacaq, ona görə vururlar cəhbəni. Mən görürsünüz, iki il keçib yenə buradayam. İkincisi mənim, belə bir şeyə ehtiyacım yoxdur. Üçüncüsü də ki, bunda axmaqlıqdır ki, bir ana 16 yaşında qızının o əzablarından, nəyindən eləsin və bundan gündəmə gəlsin və bundan da siyasi sığınacağa getsin. Və bir də ki, bunu əvvəllər ictimailəşdirməmişdi. Bu hadisə bir il əvvəl olubdu, amma siz düşünmüşsünüz ki, istintaq orqanları vasitəsilə, hüquq mühafizə xidməti vasitəsilə bunu həll edə bilərsiniz, cinayətkar cəzalandırılsın. Cinayətkar cəzalandırılmadı və üzərindən bir il
keçdikdən sonra 2 ay keçdiyindən sonra bəli. Biz artıq ictimailəşdirərsiniz. Bəli, çünki bizim başqa çarəmiz qalmadı. Çünki biz başa düşdük ki, cinayətkar əlini qolunu sallaya-sallaya gəlir. Biz başa düşdük ki, bu artıq bir siyasi bir qisasa çevrilib və bu gün də Respublika Baş Prokurorluğu açıqlama yayıb ki, sanki güya elə bir açıqlama yayılıb ki, sanki bu cinayət işi açılmamışdı. Bütün saytlar yazır, Sənay Yağmurun işi ilə bağlı 149.2.3 ilə anlaqsız vəziyyətə salınmaqla cinayət işi açıldı. Bizim davamız cinayət işinin açılması deyildi. Zaten bu cinayət işi bir il iki ayda açılıb. Bizim davamız təqsirkarı tutmalıdır. Yəni, budur bizim davamız. Yəni, bir söz oyununa girməsinlər. Respublika Baş Prokurorluğu söz oyununa girməsin. Və ictimaiyyəti də aldatmasın ki, cinayət işi açılıb. Xeyr, cinayət işi bir il bundan əvvəl zaten açılmışdır. Və mənə bugün istintaq idarəsindən zəng vurub deyirlər ki, siz ifadəyə gəlin, deyirəm niyə? Niyə mən ifadəyə gəlməliyəm? Mənim ifadəm orada, ərizəm orada. Və bütün mən buna qədər bir neçə vəkillə, öz vəkillə də zəng vurub soruşuram ki, bax sizdə belə keys olanda bu necə gedir proses? Mənə deyirlər, şikayətçi gedir, ərizəsini yazır, ilkin istintaqı ifadəsini verir, şübhəli adam dərhal həbs olunur, ekspertiza rəyləri başlayır, ekspertiza rəyləri təsdiq olunduqdan sonra, təqribən bu bir ay çəkir, həmin bu şey təsdiq olunandan sonra o təskisar qismində tutulan şəxs, şübhəli qismində tutulan şəxs, üzr istəyirəm, artıq təqsirkar qismində istintaqa cəlb olunur, müvafiq maddə seçilir və istintaq gedir, iş məhkəməyə gedir. Niyə başqalarına bu şəkildə tətbiq olunan bir şey prosedur? Bizim işimizdə tətbiq olunmuyub. Və mən təkrar ifadəyə çağırılıram. Niyə ki, mənim bütün ifadələrim orada, bütün detallar orada. Niyə mən bu bir ildə dəfələrlə psixoloji olaraq dəvət olunmuşam, dəfələrlə qızım, amma cinayətdə təqsirli bilinən adam əlin qolun sallaya-sallaya gəlir, üzləşmədə həyasızcasına ayağını yerliyə-yerliyə hava atıb çıxıb gedir. Niyə mən yenə çağırılmalıyam? Və mən İstintaq İdarəsinin müstəntiqinə dedim ki, mən ifadə verməyə gəlməməliyəm. Mən ilkin ifadəmi də vermişəm. Sonraki istintaqa da ifadəmi vermişəm. Qızım dəfələrlə istintaqa, halbuki bu Azərbaycan Respublikasının qoşulduğu uşaq haqlarından bağlı konvensiyaya tamamilə ziddir. Belə bir şey olmamalıdır. Uşaq bir dəfə psixoloqun yanında verilməlidir. Verməlidir ifadə. Buna baxmayaraq, mən yenə də niyə getməliyəm? Cinayət var. Ekspertizanın rəsmi rəyi var, zərər çəkən var, maddə ilə açmışsınız. İkinci tərəf hanı bəs? Hanı bu ikinci tərəf hanı? Mən sual verirəm, hanı bu ikinci tərəf? İkinci tərəf ortadadır. Təqsirkar ortadadır. Olunmur. Və maraqlıdırlar. Görsənir ki, yəni bu mənim öz ürəyimdir, fikrimdir. Görsənir ki, əlaqəlidirlər və qeyd etdiyiniz kimi həmən təqsirkar, təcavüzkar gəlib istintaq orqanına, üzləşmədə və s. arxayıncasına özündən razı gəzir, gedirsə, qayıdırsa əmin şəkildə. İnanın ki, o tamamilə xarakter etibarilə əzik olan bir adam o üzləşmədə gəlib oturub arxayınca müstəntiq onu yönləndirir. Məsələn, müstəntiq ona sual verir. Bu ziddiyyətli qarma qarşıq məntiqsiz danışır. Təsəvvüzə gətirin. Tamerlan Sadıqo güya buna əsəbləşir, deyir. Doğru dürüst danış, nəyi demək istəyirsən, bunu mu demək istəyirsən? Ən doğru suala yönləndirir. Mən etiraz edirəm ki, niyə belə bir şey edirsiniz? Adam ziddiyyətli deyib, nə deyib onu yazdırın. Yox, siz qərəzli yanaşırsınız. Təsəvvüzə gətirin, mən adama deyirəm ki, deyir ki, gecə saat 4-də, Sənay deyir, qustu, çimdi, getdi, çılpaq ona görə yatdı. Deyirəm ki, bəs yaxşı saat 4-də çılpaq içən, özündə olmayan, özünün iddia elədiyin kimi uşağı, niyə taksi çağırıb, deyir, taksini mən ona görə çağırmışdım. Deyirəm, niyə taksi çağırmışdın, axı deyirdin ki, yatmışdı, çimmişdi, artıq yatmışdı, özündə deyildi. Deyirəm, gecə saat 4-də onu hansı taksinə, niyə yola salırdın? Deyir ki, sonra bas keçdim. Deyirəm ki, yaxşı, de görüm, üzləşmədə deyirəm, hansı ünvana göndərəcəkdin onu? Çünki sən mənim ünvanımı bilmirsən. Çünki sən mənim ünvanımdan xəbərdar deyilsən. Niyə deyirəm, 4-də yatmışdı da artıq?
Niye taksi çağırırdın? Təsəvvüzə gətirin nə qədər boşluqlar, məntiqsizliklər. Adam baxır mənim üzümə, mənim ünvanımı mənə deyə bilmir. Mən Mehtabaddayım. Mənə deyir ki, Mehtabadda yaşayırsan da Mehtabada verəcəydim. Deyirəm Mehtabad böyük bir qəsəbədir. Ünvanı de, deyə bilmir. Çünki o narkotik gətirib. O cinayət o qədər aydın və bəsitdir üzdədir ki. Amma prokuratur orqanları gizlədir və günü bu günün özündə də yenə də cinayətkar qorunur və bu gündə də cinayətkar tutulmuyor. Və mənə prokuratur orqanları deməsinlər ki, oğlan ölkədə yoxdur, ona görə tuta bilmirik. Oğlan bir dənə Türkiyə çıxa bilər. Türkiyədə çıxdı, hansı saatı bəllidir, hansı hava limanını uçduğu bəllidir, oradan kara mindiyi bütün kameralarla bəllidir. Nətər olur, siz Hüseyin Abdullayevi Türkiyədən tutub gətirə bilirsiniz, Əfqan Muxtarlını başına keçirdib Gürcistandan gətirə bilirsiniz, cinayətkarı hansı hava limanından uçduğu bəlli olduğu halda, giriş çıxışı, çıxışı harada düşdü, kamera qayıtlarından tapa bilməyəcəksiniz, ona görə bu da bir bəhanə olacaq əgər bu da mənim qabağıma qoysa və mən əminəm ki, bu bir siyasi qisasdır və mən bu işin arxasındayım. Mənim üçün ən çətin olanı bu işin ictimailəşdirilməsidir. Çünki bizim mənim üçün bu ən çətini idi ki, mən belə bir şeylə ictimaiyyətin qarşısına çıxım. Bundan sonra mənim dayanacaq, duracaq nöqtəm yoxdur. Çünki mən ən çətinini aşdım artıq. Təşəkkür edirəm Zümrüt xanım və ümid edirəm ki, cinayətkar öz cəzasını çəkəcəkdir. Minnətdaram sizə. Altyazı M.K.